Ukrayna Silahlı Qüvvələrinin məlumatına əsasən, separatçılar bugün 19 dəfə atəşkəs rejimini pozub. Ukraynanın şərqində Birləşmiş Qüvvələrin əməliyyatı bölgəsində açılmış atəş nəticəsində 2 Ukraynalı hərbiçi həlak olub, 4-ü isə yaralanıb. Bu barədə Birləşmiş Qüvvələrin mətbuat xidməti məlumat yayıb. Ukrayna Prezidenti Vladimir Zelenski, Ukrayna, Almanya və Türkiyənin iştirakı ilə BMT Təhlükəsizlik Şurasının iclasının çağırılmasını təklif edib. O, bu barədə şənbə günü Münhen Təhlükəsizlik Konferansında deyib. Mən yaxın həftələrdə Avropada təhlükəsizlik problemlərinin həlli üçün Ukrayna, Almanya və Türkiyənin iştirakı ilə BMT Təhlükəsizlik Şurasının daimi üzvləri olan dövlətlərin sammitinin çağırmağı təklif edirəm, Zelenski qeyd edib. Bundan əlavə, Ukrayna Prezidentinin sözlərinə görə, o, BMT Təhlükəsizlik Şurasına Ukrayna üçün yeni, effektiv təhlükəsizlik təminatları hazırlamağı təklif edir. Zelenski həmçinin çıxışı zamanı, Qərb ölkələrinin Kiyevə maliyyə ayırması ilə yanaşı, ölkədə müəyyən islahatların aparılmasını tələb etməsindən narahat olduğunu bildirib. Bizə qeyd şərtsiz pul verin. Nə üçün hər dəfə bizə bu və ya digər məbləğ veriləndə 1, 2, 3, 4, 5, 7, 8, 10 islahat aparılmalıdır. Qulaq asın, hələ müharibə var. Dünyada şərqində belə güclü ordusu olan və islahatlar aparan digər bir ölkə var. Bütün bunlar asan deyil deyə Ukrayna prezidenti qeyd edib.